Əf sərəncamının icrası davam edir. Bununla bağlı son məlumatları hazırda bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Sədaqət Süleyman çatdıracaq. Salam Sədaqət, sərəncamın icrası ilə bağlı proses necə davam edir? Salam, hər vaxtınız xeyir olsun. Biz hazırda Penitensiar Xidmətin Tərbiyə Müəssisəsindəyik və artıq Ulu Öndərin 100 illiyi ilə bağlı imzalanan əf sərəncamının icrasına başlanılıb. Və hazırda kadrlarda görürsünüz, artıq burada bu müəssisə yeniyetmələrin olduğu müəssisədir və təbii ki, əf sərəncamı onları da əhatə edib. Nəzərinizə çatırım ki, bu sərəncam müstəqillik tarixinin ən böyük əf aktıdır və 801 nəfərə şamil olunub. Hazırda Ombudsman Səbinə Əliyeva əf sərəncamından yararlanan şəxslərlə görüşür, onları təbrik edir və qeyd edim ki, bu şəxslər artıq azadlığa qovuşurlar və təbii ki, onların sevincinin həddi hüdudu yoxdur. Ümumilikdə isə əf sərəncamı siyasəti Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. 1995-ci ildə əsası qoyulub, belə ki, elə həmin il ilk əf aktı imzalanıb. Ümumilikdə isə 1995-ci ildən indiyə qədər ölkəmizdə 69 sərəncam və fərman verilib. Bunlardan 38-i Prezident İlham Əliyevin adı ilə bağlıdır və qeyd edim ki, Ulu Öndər Heydər Əliyevin əsasını qoyduğu əf sərəncamı ənənəsi bugün də uğurla davam etdirir, bir daha detdirilir. Bir daha xatırladım ki, bu ilki əf sərəncamı, daha doğrusu bugünkü əf sərəncamı müstəqillik tarixinin ən böyük əf aktıdır və 801 nəfəri əhatə edir. Biz bir qədər öncə, qeyd edim ki, 4 saylı cəza çəkmə müəssisəsində olduq, orada qadınlar idi və onların da hisslərinin, təəssüratlarının şahidi olduq. Və təbii ki, buradakı çəkilişlərdən sonra digər müəssisələrdə olacaq, həmin ərazilərdən də bağlantılar vasitəsilə yeni məlumatlar çatdırmağa çalışacaq. Belə çatdırmaq istədiyimiz məlumatlar bunlar idi. Buyurun, söz yenidən sizdədir. Çox sağ ol Sədaqət, ətraflı məlumata görə.